Quba rayonunun Amsarqışlaq kəndində 1000 nəfərdən artıq əhali yaşayır. Zərdabi inzibati ərazi vasitliyinə daxil olan bu yurt yerimizdə uzun illər sosial layihələrin icra edilməməsi əhalinin də yaşam vəziyyətinə təsirsiz ötüşməyib. Kənd sakinləri ilə keçirilən görüşdə bu yaşayış məntəqəsində həll vacib olan sosial layihələr müəyyənləşdirilib. Aidiyyatı xidmət sahələrinin rəhbərləri ilə görüləcək işlərin icra istiqamətləri müəyyənləşdirilib. Qeyd edək ki, Quba-Xaçmaz yolundan Amsarqışlağadək olan 3 kilometrə yaxın yolun əsaslı təmir olunaraq asfaltlanmış. İçməli və suvarma su təminatının, elektrik enerjisi və qaz təminatının yaxşılaşdırılması istiqamətində yeni layihələrin icrasına başlanıb. Quba rayonunun Amsarqışlaq kəndidir. Burada 2 kilometr yarım uzunluğunda asfalt işi gedir yol. Burada təməlindən asfalt işi olmuyor. Ona görə yenidən qurma işləri gedir. Təzədən elə bir ki, bu yolu hazırlayırıq. Burada bu təməl qurma, fundament işi gedir. 2 kilometre, 8 metre, 9 metre yerinde yolun girişlenmesi gelir. Asfalt altın yatağı, bərkimə işler gelir. Sonra kanallar atırıq suvarma işine göre bu bağ sahesine keçdiği için bu yol. Ve kanalların genişlenmesi gelir. Çalışırız ki, yekunlaşdırıq Noruza kimi bayrama kimi çalışırız ki bu işleri yekunlaşdırırız. Asfalt işinden başka da bu Amsarqışlaq cemaati için kendin içinde bir park layihəmiz var. Park salınacak. Onun da temel koyma işi başlamak üzeredir. Orada bu uşaqların oynaması için, dincəlməsi için, aksakalların dincəlməsi için bir tane park yaradacak. Hazırda Quba şəhərində 6 nömrəli şəhər orta məktəbin yaxınlığındakı, xüsusən də 44 günlük vətən müharibəmizin şəhid qəhrəmanı Tamerlan Əliyevin adını daşıyan küçə və məhəllələrdə əsaslı təmir işlərinə başlanıb. Şəhid Tamerlan Əliyev adını daşıyan küçə və ətraf məhəllələrdə də ümumilikdə 2,5 kilometrədək yollar əsaslı təmir olunaraq asfaltlanacaq. Küçələrdə təmizlik işləri və asfaltlanma işləri görüləcəkdir. Kvartallarda hamısında təmizlik və asfaltlanma işləri görüləcəkdir. Əvvəl çox pis idi. Buradan uşaqlar oynaya bilmirdi, bayra çıxa bilmirdi. Yağış yağanda bura çay alıb gedirdi. Burada qəşə imkan deyildi yaşamaq. İndi yaxşıdır. Çox sağ olun, var olun. Hazırda quruculuq işləri aparılan bütün yollar Novruz bayramına dək vətəndaşların istifadəsinə veriləcək. Əlövsət Sadıq Əlhaciyev bugün informasiya proqramı üçün.